Azərbaycanda güclü zəlzələ ola bilər. Türkiyəli mütəxəssis bu barədə xəbərdarlıq edib, təfərrüata sonra təqdim edəcəyik. Günün əsas xəbər buraxılışı ilə efirdəyik. Studiyada Əsmər Vəlisoydu. Başlayıq anonslardan. Azərbaycanda 6 baldan yuxarı zəlzələ olma ehtimalı var. Türkiyəli mütəxəssis təbii fəlakətlə bağlı xəbərdarlıq etdi. Dərman qiymətləri o dərəcədə bahalaşıb ki, bunun qarşısını almaq üçün ciddi tədbirlər də görülmür. Deputat parlamentdə qiymət artımından şikayətləndi. Mobil telefon vasitəsilə bizi necə dinləyirlər? Ekspert səslənən iddialara aydınlıq gətirdi. Buraxılışımıza son dəqiqə xəbəri ilə başlayırıq. İyunun 6-sında saat 11:40-dan 16:50-yədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçə rayonunun Qarayiman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa saat 16:25 radələrində Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqələri də atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Eyni zamanda qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Şuşa, Xocavənd və Ağdam rayonları istiqamətlərində yerləşən mövqələrindən qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Davam edirik. Azərbaycanda qida təhlükəsizliyi sahəsində fərqlənən bir qrup şəxs tərəqqi medalı ilə təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasında qida təhlükəsizliyi sahəsində səmərəli fəaliyyətinə görə 9 nəfər tərəqqi medalı ilə təltif ediliblər. Dövlət başçısının digər sərəncamına əsasən Asim Mollazadə 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Sərəncama əsasən Azərbaycanın ictimai-siyasi həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə Asim Nazimoğlu Mollazadə 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Əlahidə Ümumqoşun orduda tabor, divizyon komandirləri və onların müavinlərinin hərb sənəti, bölmələrin idarə edilməsi, döyüş tapşırıqlarının yerinə yetirilməsi zamanı düzgün qərar qəbul etmə üzrə bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə komandir hazırlığı məşğələsi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə məşğələ zamanı zabitlər, xüsusi təyinatlı bölmələr tərəfindən kəşfiyyat cığırının dəf edilməsi və yüksəklikdə yerləşən düşmən obyektlərinin ələ keçirilməsi üzrə fəaliyyətləri izləyiblər. Təlim-tədris mərkəzi keçirilən nəzəri dərslərdə hüquq, maddi-texniki təminat, dövlət sirrinin mühafizəsi və mənəvi-psixoloji hazırlıqdan mühazirələr oxunub. Laçın sərhəd buraxılış məntəqəsindən yeni video görüntülər yayılıb. Kalibrin yaydığı yeni kadrlarda Qarabağ bölgəsinin etnik ermənilərdən olan Azərbaycan vətəndaşlarının sərhədi keçərək qeydiyyat pəncərəsi qarşısında növbədə durmaları əks olunub. Videodan görünür ki, hər şey qarşılıqlı nəzakət mühitində baş verir, heç bir mənfi hal müşahidə edilmir. İnsanlar bir-biri ilə qorxusuz şəkildə ünsiyyət qururlar. Yeri gəlmişkən videoda Dövlət Gömrük Komitəsinin əməkdaşı da görüntülənib. Bu onu göstərir ki, malların və nəqliyyat vasitələrinin sərhəddən keçirilməsi prosedurunu, gömrük nəzarətini və gömrük rəsmiləşdirilməsini Dövlət Gömrük Komitəsinin nümayəndələri həyata keçirir. Xəbər verdiyimiz kimi dövlət büdcəsinə ediləcək dəyişikliklə bağlı bugün Milli Məclisin növbədən kənar sessiyası keçirilib. Parlamentdə çıxış edən Maliyyə Naziri Samir Şərifov böyük qayıdış proqramına ayrılacaq vəsaitdən danışıb. Nazirin sözlərinə görə müdafiə təyinatlı xərclər 3 milyard manata çatdırılacaq. Bütövlükdə yuxarıda qeyd olunan 4,3 milyard manat maliyyə resurslarının 2 milyard 260 milyon manatlıq hissəsi işğaldan azad olunmuş Qarabağ və Şərqi Zəngəzurda yenidən qurma işlərinin aparılmasına yönəldilməklə cari ildə böyük qayıdış proqramı üçün ayrılan dövlət büdcəsinin vəsaiti 5 milyard 260 milyon manata yüksəldiləcəkdir.
Diğer prioritet xərc istiqaməti olan ölkəmizin müdafiə qabiliyyətinin və milli təhlükəsizliyin daha da artırılması üçün əlavə ayrılacaq 1 milyard manat vəsait nəzərə alınmaqla xüsusi müdafiə təyinatlı xərclərə yönəldilən vəsaitin ümumi məbləği 3 milyard 70 milyon manat məbləğinə çatdırılacaq. Maliyyə Naziri Naxçıvanı dövlət büdcəsindən ayrılan vəsaitin azalacağını da diqqətə çatdırıb. Onun sözlərinə görə, Muxtar Respublikaya bu il ayrılacaq vəsait 6,2% azaldılacaq. Naxçıvan Muxtar Respublikasının büdcəsinin öz gəlirlərinin 20 milyon manat artırılması və struktur islahatları ilə bağlı bəzi dövlət orqanlarının maliyyələşdirməsinin Muxtar Respublikasının büdcəsindən dövlət büdcəsinin mərkəzləşdirilmiş xərclərinə yönəldilməsi hesabına dövlət büdcəsindən Muxtar Respublikasının büdcəsinə ayrılan dotasiya 29,8 milyon manat və yaxud 6,2% azaldılacaqdır. Bu dəyişikliklər nəzərə alınmaqla Naxçıvan Muxtar Respublikasının büdcəsinin gəlirləri və xərcləri təsdiq olunmuş göstəriciyə nisbətən 9,8 milyon manat və yaxud 1,6% azaldılmaqla 605 milyon manat təşkil edəcəkdir. Parlamentdə çıxış edən deputat Fazil Mustafa qiymət artımından şikayətlənib, o xüsusən dərmanların çox baha olduğuna diqqət çəkib. Dünən qəbuluma gələn bir 78 yaşlı 45 il pedaqoji təcrübəsi olan əməkdar müəllim hansı problemdən danışırdı? 78 manatlıq bələdiyyə üçün illik əmlak vergisini ödəyə bilmədiyini o izah eləyirdi və bunu da rəqəmlərlə sübut eləyirdi ki, bunun bir dərman xərci 300 manatı, 300 manatın üzərindədir. Və bu nəyi göstərir? Hələ evdə su, işıq və başqa vəsaitləri ödəməsində bunun üzərinə gələndə nə qədər çətinlik içində olduğunu görürük. 78 manatı ödəmə iqtidarında deyilsə, bunun səbəblərini biz tapmalıyıq. Məsələn, dərmanla bağlı. Dərman ona görə 300 manat tutur ki, 100 manatlıq dərmanı o 300 manatı almağa məcburdur. Dərman qiymətləri o dərəcədə bahalaşıb ki, bunun qarşısını almaq üçün ciddi tədbirlər də görülmür. Baxın, demək, Türkiyədən biz Türkiyə bazarından bu dərman istehsalını Azərbaycan bazarına yönətməyə bacaramadıq. Bangladeşin, Hindistanın dərmanlarını gətirir. Avropa dərmanları bazarımızdan çıxıbdır. Və dərmanların qiyməti də 7-8 dəfə artıq olur. Halbuki biz bu dərmanları dil qanun qəbul eləmişik, ancaq Azərbaycan dilində olmalıdır, amma türkcə başa düşür. Heç olmasa bu kimi problemləri həll eləməliyik ki, vətəndaş ən azı kiçik bir borcunu dövlətə, bələdiyə ödəmək imkanına sahib olsun. Millət vəkili Elşən Musayev isə xaricdəki səfirliklərimizin təhlükəsizliyinə diqqət çəkib. Onun sözlərinə görə diplomatik korpuslarımızın təhlükəsizliyinin gücləndirilməsi üçün bu sahəyə pul ayrılmalıdır. Birinci məsələ xaricdəki səfirliklərimizin təhlükəsizliyidir. Bu istiqamətdə mütləq maliyyə artırılmalıdır. Eyni zamanda qeyd edim ki, dekabr ayında reallaşan büdcə müzakirələrində sanki ürəyimə damıbmış kimi bu mövzunu xüsusi qabartmışdım və təxminən bir neçə gün sonra çox təəssüf ki, İrandakı səfirliyimizdə baş verən amansız terrorun xəbərini aldıq. Və yenə də mən eyni qənaəti bölüşürəm. Səfirliklərimizin və ümumilikdə diplomatik korpusumuzun təhlükəsizliyi gücləndirilməlidir. Bir mənalı şəkildə bütün mümkün resurslar cəlb edilməklə və ələlxüsusda sülh müqaviləsi ərəfəsində. Çünki Azərbaycanın uğurlarını həzm edə bilməyən, bizlərə səbəbsiz formada düşmən kəsilən, dövlətimizin gücünü, varlığını gözü götürməyən qüvvələrin terrorundan, təxribatlarından hələ də sığortalanmamışıq. Davam edirik. Hər zaman Azərbaycana qarşı ikili siyasət yürüdən İranın son dövrlər atdığı addımlar yenidən təhlükəli hal alıb. Azərbaycan vətəndaşının bu ölkədə casusluq ittihamı ilə həbs edilməsindən sonra Xarici İşlər Nazirliyinin bu ölkəyə səfər etmək istəyənlərə çağırış etməsi isə cənub qonşumuzun nə qədər təhlükəli olduğundan xəbər verir. Bəs bu proseslər nə ilə nəticələnəcək? Ekspert şərhləri var, izləyək.
İranla Azərbaycan arasında son dövrlər davam edən gərginlik bu ölkənin növbəti xəyanətkar adımı ilə yenidən alovlanıb. Belə ki, Fars Molla rejimi Azərbaycan vətəndaşı Fərid Səfərlini casusluq ittihamı ilə həbs etdikdən sonra Xarici İşlər Nazirliyi İrana getmək istəyənlərə zərurət olmadığı təqdirdə bu ölkəyə səfər etməməyi tövsiyə edib. Yəni, İran artıq Azərbaycan vətəndaşları üçün təhlükə mənbəyinə çevrilib. Tehranın rəsmi Bakıya qarşı bir mənalı olmayan davranışlarının ilk dəfə olmadığını nəzərə alsaq, bu ölkə ilə diplomatik əlaqələr tamamilə kəsilə bilərmi? Diplomatik əlaqələrin kəsilməsi yalnız İranın fəaliyyəti ilə, İranın bundan sonraki atacağı addımlarla bağlı ola bilər. Azərbaycan bütün dövlətlərlə beynəlxalq hüququn fundamental prinsiplərinə əsaslanaraq münasibətlər qurur. Bütün dövlətlərin ərazi bütövlüyünə, müstəqilliyinə, suverenliyinə hörmətlə yanaşır və eyni münasibəti də digər dövlətlərdən gözləyir, o cümlədən də İrandan. Ancaq təəssüf ki, İran xüsusilə son zamanlar, son aylarda İran hakimiyyəti ölkəmizin müstəqilliyinə, ərazi bütövlüyünə, suverenliyinə qarşı müəyyən çıxışlar edib, mövqe nümayiş elətdirib və s. Və belə bir mövqeyin İran tərəfindən daha da dərinləşdirilməsi, ölkəmizin ərazi bütövlüyünə, müstəqilliyinə qarşı fəaliyyətin göstərilməsi gələcəkdə ölkə arası diplomatik əlaqələrin kəsilməsinə səbəb ola bilər. Azərbaycanla İran arasında diplomatik münasibətlərin tam kəsilməsi hələ ehtiyac yoxdur. Hesab edirəm ki, tərəflər arasında və İranın Azərbaycanla bağlı yaratdığı problemləri həll eləmək üçün imkanı və vaxtı var. Ona görə diplomatik münasibətlərin kəsilməsi hələ ehtiyac duyulmur və ona görə İranın səfirinin bu yaxınlarda Azərbaycan Xarici İşlər Naziri tərəfindən qəbul olunması da bunu ispatlayır ki, İran tərəfi Azərbaycanla diplomatik münasibətlərin kəsilməsində maraqlı deyil. Eləcə də Azərbaycan tərəfi bu münasibətlərin kəsilməsində maraqlı deyil. Sadəcə olaraq İran tərəfi problemləri həll etməlidir. Cənub qonşumuzun Azərbaycan əleyhinə son addımları, ölkəmizdə xaos yaratmaq üçün casus şəbəkəsindən istifadə etməsi Tehran rejiminin Bakı ilə münasibətdə nə qədər təhlükəli olduğunu ortaya qoyur. Çünki İran Azərbaycanın konstruktiv davranışlarına adekvat cavab verməkdənsə, açıq şəkildə dövlətimiz əleyhinə qərəzli siyasət aparır. Bu isə məhz münasibətləri gərginləşdirməkdə daha çox maraqlı olan Fars rejiminin məsuliyyətsizliyi nəticəsində diplomatik əlaqələrin inkişafını sual altında qoyur. İran bununla bu məsələləri daha da qərizləşdirir və iki qonşu dövlət arasındakı münasibətlərin kəskin səviyyəyə qalxmasına rəvac verir. Bunlar az olan deyil, Azərbaycan hər də İrandan rasional, normal münasibətlər sərgiləməyi gözləyir və İranı bu fəaliyyətdən və bu siyasətdən çəkinməyə çağırır. Qeyd edək ki, 2023-cü il yanvarın 27-sində İranın Azərbaycana qarşı düşmənçilik mövqeyi özünün ən yüksək mərhələsinə çatıb. Belə ki, bu ölkənin hüquq-mühafizə orqanları əməkdaşlarının gözü qarşısında Tehrandakı səfirliyimizə silahlı hücum edilib və basqın nəticəsində diplomatik nümayəndəliyin mühafizə xidmətinin rəhbəri şəhid olub, iki mühafizəçi isə yaralanıb. Terror aktından 3 gün sonra təhlükəsizlik məqsədi ilə səfirliyin fəaliyyəti dayandırılıb. Türkiyənin Baykar şirkəti növbəti uğura imza atıb. Belə ki, dünyanın diqqətini çəkən və ilk dəfə yalnız qardaş ölkədə yaradılan pilotsuz döyüş təyyarəsinin kütləvi istehsalına başlanılacaq. Artıq bunun üçün vaxt da açıqlanıb. Türkiyənin Baykar texnologiya şirkəti tərəfindən istehsal edilən ilk pilotsuz döyüş təyyarəsi Qızıl Elmanın 2024-cü ildə kütləvi istehsalına başlanılacaq. Qızıl Elmanın 2025-ci ildə TCG Anadolu dron gəmisindən uçuş sınaqlarına başlaması gözlənilir. Məlumat üçün qeyd eləyək ki, Türkiyənin ilk pilotsuz döyüş təyyarəsi Bayraktar Qızıl Elma ölkənin 100% öz kapitalı ilə 2021-ci ildə istehsal edilib. Bayraktar Qızıl Elmanın 14 dekabr 2022-ci ildə ilk uçuşu, 23 yanvar 2023-cü il tarixində isə ikinci uçuşu uğurla tamamlanıb. Xatırladaq ki, aprelin 25-də Bayraktar Qızıl Elma və pilotsuz uçuş aparatı Bayraktar Akıncı birgə uçuş həyata keçirib. Bundan əlavə, 1 may tarixində dünyada ilk dəfə pilotsuz döyüş təyyarəsi Qızıl Elma ilə F-16-nın yoxlama uçuşu baş tutub.
Kakovka su elektrik stansiyasındaki partlayışın ardından 80 yaşayış məntiqəsinin təhlükə altında olduğu bildirilib. Ukraynalı rəsmilərdən yanaşı dünyanın da buna reaksiyası gecikməyib. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel hadisədə Rusiyanı günahlandırır. Kakovka su elektrik stansiyasını Rusiya ordusunun 205. moto atıcı brigadası partladı. Bunu Ukrayna Prezident Ofisi başçısının müşaviri Mikhailo Podolyak yerli televiziya kanalına müsahibəsində bildirib. Onun sözlərinə görə bu ilkin məlumatdır. Hazırda bütün informasiyalar yoxlanılır. Ukraynanın baş naziri Denis Şmigal isə bildirib ki, Kakovka su elektrik stansiyasında baş vermiş fövqəladə hadisədən sonra Ukraynanın təxminən 80 yaşayış məntəqəsi daşqın təhlükəsi ilə üzləşib. Onun sözlərinə görə insanların təxliyəsi üçün tədbirlər görülür. Hadisəyə dünyanın reaksiyası da gecikməyib. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel sosial şəbəkə hesabında etdiyi paylaşımda baş verən partlayışa görə Rusiyanın məsuliyyət daşıdığını bildirib. O, bu hadisəni hərbi cinayət adlandırıb. Elə sözü gedən hadisə ilə bağlı isə Rusiya məsuliyyəti üzərinə götürməyib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bunu təxribat adlandırıb. Ukrayna Kakovka su elektrik stansiyasında təxribat törədib. Rusiya Prezidenti Vladimir Putin Müdafiə Nazirliyindən və digər qurumlardan mövcud vəziyyətlə bağlı məruzələr alır. Bunu Kremlin sözçüsü Dmitri Peskov jurnalistlərə açıqlamasında bildirib. O əlavə eləyib ki, rəsmi Moskva sözü gedən hücumda əli olması ilə bağlı iddiaları qəti şəkildə rədd edir. Kakovka su elektrik stansiyasına hücum Kiyevin sifarişi ilə həyata keçirilib. Ona görə də yaranan vəziyyətə görə bütün məsuliyyəti Ukrayna öz üzərinə götürməlidir. Məlum hadisə şəhər sakinləri və ətraf mühit üçün ciddi fəsadlara gətirib çıxara bilər, deyə Peskov vurğulayıb. Qeyd eləyək ki, iyunun 6-sı Kakovka su elektrik stansiyasının bəndi məhv edilib. Nəticədə Xerson vilayətinin bəzi ərazilərini su basıb. Vilayətin qubernatoru Oleksandr Prokudin qeyd eləyib ki, Xerson sakinləri həmin ərazilərdən təcili təxliyə olunur. Bəli, qeyd edildiyi kimi həmin ərazidən təxliyə artıq başlayıb, həmin görüntüləri təqdim edirik. Ölkəmizdə səfərdə olan Türkiyə Elmi və Texnoloji Tədqiqat Şurasının rəhbəri Profesor Hasan Mandal Azərbaycandakı seysmoloji durumla bağlı danışıb. Jurnalistlərə müsahibəsində o ölkəmizdə 6 baldan yuxarı yeraltı təkanların olma ehtimalını açıqlayıb. Bilim təməlli baxdığınız zaman ən son Azərbaycandakı depremlər noktasına bakıldığında hər zaman tabi Azərbaycanda nə yazık ki 6'nın üzərində depremin olabilmə potansiyelin olduğu ülkelerin arasında. Bu yarın mı olur, çok uzun zamanda mı olur bilinmez ama öncelikli olarak buna hazır olmak ve ona göre de önceden hem bina açısından, evler açısından hem afet yönetimi açısından hazır olmak gerekiyor. Yani sorunuzun cevabı yarın olabilirmiş gibi, sanki yarın olacakmış gibi hazırlık yapmakta fayda vardır her zaman. Davam edirik. Telefonlarımıza yüklədiyimiz bəzi proqramlar şəkillərimizi oğurlaya, səs yazılarımızı dinləyə, danışıqlarımızı yaza bilər. Aktual olan bu mövzu diqqətimizi çəkdi. İstifadəçilər bunlara nə dərəcədə inanır və ehtiyat edirlər? Sakinlərlə sorğu keçirmişik. Bəs mütəxəssislər bu barədə nə düşünür? Baxaq.
Hər gün Play Store-dan telefonlarımıza yüklədiyimiz müxtəlif proqramlar var ki, onların bir çoxuna şəkil və səslərimizə giriş icazəsini verməyimiz bizim üçün problem yarada bilər. Ümumiyyətlə, belə bir söhbət gəzir ki, hər kəsin telefon danışığını dinləyirlər. Məsəl üçün, WhatsApp-da olsun və yaxud da başqa Telegram-da olsun, səs atmaqlarda və yaxud da zənglə danışmaqlarda biraz adam çəkinir istər-istəməz. Çünki hamıdan eşitdiyimizə görə, yəni dillər güya, səslərə qulaq asırlar, zənglərə qulaq asırlar. Ona görə bəzi səbəblərdən biz də biraz çəkinirik elə şeylərdə, kiməsə səs atmaqda və yaxud da zəng vurmaqda. Müəyyən alqoritmlər var ki, o alqoritmləri təkrar elədikcə, məsələn, telefonla danışanda o alqoritmlər təkrar olunduqda səs yazısı artıq məsələn qeydə alınır. Və yaxud hansısa bir yazışmada alqoritmlər təkrarlananda səs yazısı qeydə alınır. Qaldı ki, proqramlara proqramlarda ola bilər ki, hansısa bir xarici kəşfiyyat tərəfindən buraxılan bir təxribat xarakterli proqramlar olur. O proqramlarda da hardasa mümkündür dinləmə və yaxud telefonu idarə etmə. Buna qarşımıza çıxır, internetdə məsələn görmüşük ki, qarşımıza çıxır ki, WhatsApp dinlənilir falan. Sadəcə, yəni, ehtiyatlı olmaq lazımdır. WhatsApp zənglərinə ya göndərdiyimiz səslərə qulaq asma imkanları var üçüncü şəxslərin. Necə var? Bu təcrübədə görmüşük. Yəni bu İngiltərənin bir şirkəti vardı. Orada deməli üçüncü tərəflərlə paylaşılmış da müəyyən məqsədlərlə. Bu siyasi məqsəd ola bilər, iqtisadi məqsəd ola bilər, amma bu onların deməli istifadə qaydalarına baxanda əgər lazım olarsa, deməli üçüncü tərəflə paylaşa bilmə haqqları olduğunu həm Meta-nın, yəni Facebook-un, həm WhatsApp-da Meta-nındır. Yəni orada açıq-aydın yazıblar. Bəs mütəxəssislər bu haqqda nə deyirlər? Play Store-da, Apple Store-da özlərini belə promote edirlər ki, WhatsApp Plus, WhatsApp Extra, WhatsApp nəsə və s. və yaxud da hansısa bir populyar proqramın pulsuz versiyası və s. və yaxud. Bu proqramlar isə xüsusi zərər verici proqramlarla birləşdirilmiş şəkildə yüklənilir Apple Store-a və yaxud da Google Store-a və oradan istifadəçiyə yüklənilir. Və yükləndikdən sonra istifadəçi ona yüksək səviyyəli çıxış verir telefonuna və bu çıxış vasitəsi ilə o proqramın həm şəkillərə, həm telefon zəngləri, həm SMS göndərməyə ixtiyarı olur. Yəni, istifadəçi nə eləyə bilərsə, hamısını onu yüksək privilegiya ilə, yüksək çıxış vasitəsi ilə eləmək ixtiyarına malikdir. Belə, yaxşı olar ki, hər ehtimala qarşı danışığımıza fikir verək. O zaman narahat olmağa da dəyməz. Kim qulaq asır, assın. Lerikdə torpaq sürüşməsinin yenidən aktivləşməsi 15 ailəni təhlükəli vəziyyətlə üz-üzə qoyub. Kənd sakini Rauf Əhmədova məxsus ev isə yaşayış üçün yararsız hala düşüb. Ağaçıva harcısı 3-4 metrə divar götürmüşdü. Oradan da baladiyyəmiz beton divarından götürüb orada. O geldi bir de dağıttı hamısını. Şimdi palçı gelip direnip evet. Direnip hamısı bir de 12 metre uzunluğunda hamısı gelip girildi bir içine. Diyorlar bir de mamalim girirdi içeri bu gibi bak. Bakın. Hamısı dağılıp. Son bu yağışlarda böyle oldu. Ancak var idi ancak az idi böyle değildi. 2-3 defa da yağışlar, yağışlar, lehsan yağışları var ki bu ev. Gördüğünüz gibi o çayda olacak. Ailede 6 nefer idi. 4 uşağım var. 4 uşağım indi hal hazırda kardeşimin evindeydi. Ben özüm yoldaşımdan bu evde kalırdım mecburen. Bu yoldan 15 təsərrüfat, təqribən 15'e yaxın ev və 120 yerlik olan bir məktəb istifadə edir. Yağış yağan vaxtlarda çox çətinlik çəkirik. Maşınlarla keçmək olmur ancaq yəni hündür maşınlar bu yoldan istifadə edə bilirlər. Betonlar hamısı dağılıb tökülüb yola. Yol sürüşüb. Məktəb uşaqları palçıqda buradan keçə bilmirlər. Problem gördüyümüz kimi bizim əvvəl işlədiyimiz məktəb, bu köynə məktəbidir. Bu sürüşmə nəticəsində məktəb yararsız vəziyyətə düşdüyünə görə dövlətimiz sağ olsun bizə dəstək oldu, yeni məktəb tikdilər. Amma buna baxmayaraq hər il sürüşmə aktivləşir. Son bu bir ildə tam yəni vətəndaşlar öz vəsaiti hesabına müəyyən işləri gördülər. Buna baxmayaraq göz qarşısındadır gördüyümüz kimi. Lerikin Vizə Zəmin İnzibati Ərazi Vahidinə daxil olan Hamarmeşə kəndində yaranan problemlərlə bağlı bildirildi ki,
Biz yerli Fövqəladə Hallar Komissiyasının üzvləri hadisə yerinə, torpaq sürüşməsi olan yerə baxış keçirmişik. Sənədlər Ekologiya və Təbii Sərvətlər Nazirliyinə göndərilmiş. Ekologiya Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri yerində araşdırma apararaq, yəni burada torpaq sahəsinin, sürüşmə sahəsinin bundan sonra da aktivliyini nəzərə alaraq ailə həyətdə yerləşən yardımçı tikiliyə köçürülmüşdür. Eyni zamanda sənədlər toplanaraq Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinə göndərilmişdir. Hal-hazırda da təhlükə bəli qalmaqdadır. Torpaq hər an, yəni sürüşmə baş verə bilər, arta bilər. Gələcəkdə də, yəni payıza doğru daha da bu aktivləşəcək. Orada yaşayış demək olar ki, mümkün deyil. Qeyd eləyək ki, 4 ay əvvəl də sözü gedən ərazidəki təhlükəli vəziyyətlə bağlı süjet hazırlamışdıq. Bugünə kimi burada hər hansı bir tədbir görülməməsi təhlükəni qaçılmaz eləyib. Bəzən evdə it pişik saxlandığını görmüşük, amma Zaqatala rayon sakini Əsgər Məmmədov düz 50 ildir ki, tısbağa ilə dostluq edir. Deyir, artıq o qədər öyrəşmişəm ki, bu heyvanı evimizin simvolu hesab edirəm. Həcə, ağzında götürüb bu alçanı. Abişlər, adıca tısbağalar başını vabşa çıxartmır axı. O ya bu vabşa bilir ki, sığalayacağım da. Etmiş üçüncü ildə Muğalı meşəsinə qayıdanda iki dənə idi balaca. İkisini də götürüb gətirdim. Biri aradan çıxdı, o itdi, bu qaldı. Bir vaxtı götürüb də bıraxdım təpəyə. Bir moment gördüm, torap oradan nəsə düşdü, dala qayıtdı. Ondan sonra bu indiyə kimi buradadır. Səhər çıxır, indi bax, saat 3-ə kimi orada yiyir, 10 saat saxlayıram. Bundan sonra saat 3-dən girir yerinə. Bir də səhər saat 7-də qalxır. Sadiqdir, çox sadiqdir. Bax, bu saat çıxıb gedərdi. Bu evə vərdiş eləyib də. Nəvələr gəlir. Bu gecə gündüz bununla olurlar nəvələr. Çox sakit təbiətlidir. Lazım olmayan hərəkəti yoxdur. Səsi yoxdur. İsti sevmir, bir də qış gələndə oktyabrda girir yuvasına. Bir də martda çıxır. 50 yaşında bunlar yumurtaya gedirlər. Özdə bu dişidir. Deyirkəy var idi, o xuliqan idi. Uşaqların nə ayaqqabı qalır, it kimində. Bıraxdım bu məhləyə. Bir gün bunu itirsəz. Yox, kardeşim, bu neçə zarafat bilirsiniz? Neçə illərdir mən bunlarım. Hər səhər duranda birinci bunu görürəm. Maşqa deyirəm buna. Maşqa. Bunu kimsə pul təklif eləsə? Yox. Buradan gedə bilməz. Bu belə çıxır ki, mən buna xəyanət eləyəcəm də. Eləyərəm mən? Məndən sonra da Allah bilir. Baxacaqlar, baxmayacaqlar. Amma buradan o getməyəcək. Amma belə bil ki, bizim evin simboludur da bu. Qeyd edək ki, yer kürəsinin ən uzun ömürlü heyvanlarından olan tısbağalar 200 milyon ilə yaxındır ki, mövcuddur və bugünədək heç bir ciddi dəyişikliyə məruz qalmayıb. Bu sürünənlər 200-300 il yaşayır. Onun çanağından bəzək əşyalarının hazırlanmasında istifadə olunur. Əti və yumurtası isə bəzi ölkələrdə ən ləziz yemək sayılır. Mayın 23-ü Dünya Tısbağalar Günü kimi qeyd olunur. Məqsəd isə bu kiçik heyvanları qorumaq, onlara diqqəti artırmaqdır. Bu dostluğu, bu vəfanı kaş bütün insanlar bacarardılar. Belə hörmətli tamaşaçılarımız ana xəbər buraxılışını izlədiniz. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Bizi aşağıda gördüyünüz sosial media hesablarından da izləyə bilərsiniz. Xəbərlər növbəti yekun saat 23 buraxılışında görüşənədək.